Salam, vaxtınız xeyir olsun hörmətli tamaşaçılar. İdman TV-də İdman və Media proqramı efirdədir. Həmişə olduğu kimi Azərbaycan və dünya idman mediasının gündəmindən danışacağıq. Mövzularımız da xeyli zəngindir və əvvəlcə mən qonağımızı istərdim təqdim edim. Verilişimizin ələnəvi ekspertlərindən biri, e, futbolpress.az saytının baş redaktoru Elçin Cəlilov bizimlə birlikdədir. Elçin, xoş gəlir. Xoş gəlir. Belə doğrudan da e, mövzular xeyli var, özdə Qalmaqallı mövzularımız da var. Bir qədər e, təbii ki, e, ötən həftə keçirilən e, sabah neftçi oyunundan sonra baş verənlər hakim qalmaqalları bir qədər gündəmə öz damgasını vurdu. E, bütün bunlar haqqında geniş müzakirələr aparacağıq. Digər futbol xəbərlərimiz də və e, idman, digər idman növlərindən də xəbərlərimiz var. İkinci mövzumuz təbii ki, qeyd etdiyim kimi, e, məhz e, sabah neftçi matçından sonra baş verən olaylarla əlaqədardır. Məhz e, bu oyundan sonra bu oyundakı e, hakim qərarları ilə bağlı e, AFFA-nın araşdırma apardığı bildirildi. Düzdür, hələ ki araşdırmanın nəticələri haqqında hər hansı bir xəbər çıxmayıb. E, dərhal əslində bu oyundan sonra bu barədə xəbərlər yayıldı. Matchaz saytında xəbərini bizə alarazda sizə təqdim edirik. E, və həmin oyunda Vüqar Həsəninin bərabər idarəçiliyi ilə bağlı Affadan, e, Affada hakim və hakim inspektorlar komitəsi məsələ ilə bağlı operativ iclasın keçirildiyi bildirilir. Böyük ehtimalla Vüqar Həsənilə cəzalandırılacaq. Və qeyd edək ki, həmin oyunda referi bir sıra qalmaqallı qərarlarla eyni zamanda Sabah klubunun 3 futbolçuna qırmızı vərəqə göstərməklə 2 mübahisəli penalti ə, təyin etməklə gündəmə gəlmişdi. Elçin, yəqin ki, bilmirəm bu oyunu canlı izləyirsən yoxsa televizya ekranlarından baxmısan, qərarlardan da xəbərin var, mövzudan xəbərin var. İstərdim ilk olaraq ə, həmin oyunla bağlı fikirlərini səsləndirəsən. Vüqar Həsənilinin niyə belə bərbad idarəçilik oldu bu oyunda və Onun verdiyi qərarlar haqqında istəyirəm danışasan. Ən birinci qərarlar haqqında təbii ki, həm iqtisadiyyat, həm mətbuat, həm də ki, ümumi hal hakimlik komitəsinin özünün də rəsmi açıqlanmasa da, bilinən odur ki, bu haqqda sərt qərarlar verib. Bu ə, hakimin pis idarəçiliyinin ətrafında verilən qərarlardır. Bir də niyə bu belə olur məsələsini müzakirə etsək, mənə elə bilirəm ki, hakimlik komitəsinin Əli Xaqanovun Məhdodovun sədrliyi dövründə də, ondan sonra Fridş Ştuxlikin sədrliyi dövründə də bir ənənə var. Bilmirəm ənənənin səbəbi nədir. O, hakimlərin e, səhv idarəçiliyinə, yəni belə nöqsanlı idarəçiliyinə ümumiyyətlə hakimlərə qarşı sanksiyaların e, ictimai açıqlaması. Mən bilmirəm bunun səbəbi nədir. Bəzi Avropa ölkələrində bu var. E, onların az Bəlkə onların məsəl Yox, fut onların futbol səviyyəsi ilə getmək istəyir. Yox, futbol səviyyəsi və, və inkişafı bizim ölkənin eyni deyil axı. Yəni o tip ölkələrdən biri Yunanıstandır, biri mən bilən Danimarkadır və s. belə bu, bu tip ölkələrdir. Yəni bilmirəm onlar hansı əsasında onlarda bir neçə derbilər var, sərt, çox belə çılğın oyunlar var. Bizdə elə oyunlar yoxdur. Bilmirəm ona görə nə dərəcədə doğru olar. Bəlkə də hakimlərin nöqsanları açıqlansa, onlara verilən cəzalar açıqlansa, ictimaiyyət bunu rahat müzakirə eləsə bu halda, yəni hər bir şey gizli qalandan daha çox özünə qarşı emosiya yaradır. Ona görə də mən hesab edirəm ki, bunun da müəyyən bir rolu var. Açıq müzakirəlik və səmliliyin məsələsi o qapalı olma, olma, olmağın ə, burada dinamikanı mən burda. Burada bəlkə, bəlkə, bəlkə burada UEFA və FIFA tövsiyələri nəzər alınır. Tövsiyə yəni məcburiyyət deyil də tövsiyəni istəyir ki, yerinə yetirə bilər. Elə ölkələr də var rahatlığın yerinə yetirməyə bilər. Bu özünün daxili avorasına hesablanan bir şeydir. Bu sadəcə bizim hakimlər komitəsi hesab eləyib ki, əvvəldən ə, bu daha özünü sığortalamaqdır. İctimai qonaqdan, mətbuatın qonağından Ona görə bu günü seçiblər. Elə tövsən elə bir növdə bəhanə kimi əllərində bıçaq kimi istifadə edirlər. Bir də niyə hakimlərin getdikcə, yəni xüsusən bu mövsümün ortalarından bu yana çox artıb bu cür hallar. Hakimlər oyuna hakim ola bilmirlər. Məsəl üçün biz deyə bilərdik ki, əvvəllər daha çox müzakirə olunurdu hakimlərin qərəzli qərəzli qərarları. Deyək ki, bu məsələdə məşhur oyunlardan biri neftçi Xəzər-Lənkəran oyunu var idi 4-3 hesabı ilə bitən Anarsalmalıoğlu baş hakım olduğu oyun orada hakimin konkret səhfləri vardı bir tərəfli. Yəni bu belə müzakirə olunmuşdu, belə qərar. Hə, təbii ki, hakimlər komitəsi ilə hakimin özü də həmin vaxt bu məsələləri ciddi cəhətlə inkar edirdi. Amma ictimaiyyət belə indiki kimi də bu qənaətdədir ki, hətta o belə mövzular müzakirə olanda o həmin oyun yada salınır. Belə bir e, pis xatirə kimi qalib ki, bu hakimin bir tərəfli o səhfləri idi, amma indi hakimlər hər iki tərəfə səhflər eləyir. Bunu mənimlə bilirəm ki, psixoloji məsələlərdir. Bəlkə daha çox gənc hakimlərin cəza təcəlb olunmaları ilə bağlıdır bu. Onsuz da bizdə 95% gənc hakimlərdir. Artıq bu gəncçəslik. Yox, gənc hakimlərin sayı gedir. daha da artıb da, belə deyək, sutuq dövründən sonra ümumiyyətlə artıb. Bu məsələnin tematik e, tərəfidir. Yəni bəlli məsələdir ki, gənc hakim səfilici, amma bu səfirlərin nə dəndən çox olmasının səbəbi mənimlə bilirəm ki, psixoloji məsələlərdir. İndi biz çalışırıq ki, təcrübəli hakimlərdən dinə qədər qalıbsa, Onlardan soruşaq bu məsələlərin incəliyinə qədər gedək ki, əslinə səbəb nədir? Hakim bir oyunda 19 sarı vərəqə göstərirsə, bu hakimin ə, oyunun ipini əldən buraxması deməkdir. Hər bir hakim əgər nəzəriyyə ilə belə kanqet boyu nəzərdə tutsan, yəni 3 qırmızı vərəqi, 19 Aya. sarı ə, yanlış penalti qərarları, bu artıq fiyaskodur. Yəni hakimin birmənalı şəkildə bir fiyaskoda AFFA-nın büdcəsini bir qədər zənginləşdirdi qərar verirsə, <laughs> biləmirəm ki, o məqsədlə dədir. Bu məqsəd nədir, amma mən həm də bu reallıqdır tə təkil olmasın. Yəni elə olsa fevral soyuq olardı. Amma gənc hakimlərin psixoloji hazırlığının mən fiziki hazırlıqda o qədər ciddi noksan görmürəm oyunu oxumaq, şablon qərarların doğru tətbiqi, bu məsələlərdə o qədər ciddi problemlər yoxdur. Məsələlər hakimlərin oyunda özünü rahat hiss etməmələridir. Sərf e, bu oyuna gəldikdə penaltı qərarı haqqında nə düşünürsən? Və Neftçirin vurduğu bir gol da var idi, o da sayılmadı. Ən çox müzakirə olunan bax bu məsələlərdir. İndi qırmızı vərəqlər demirəm, orqırmızı vərəqlərdə də, də bir, nəfsə birində hansı e, ki penaltı təyin olunmuşdu, orada təbii ki o penaltı yoxdursa sarı vərəqə də indi orada məsələ, müzakirə orada ol, sarı, sarı, ola bilər. Məsələn orada sarı sarı vərəqlərə qədər ki, yəni qırmızı vərəqə qədər ki sarı vərəqlərdən gələn o təmkinli sarı vərəqəsi, bəhlulun sarı vərəqəsi, yəni ikinci sarı vərəqənin. Ən çox, çox burada müzakirə olunan qalmaqal penalti qalma, penalt epizodları. Penaltilər birmənolu şəkildə yanlış idi. Hər iki tərəfdə buna ə, öz səhvi. Əslində bunu ekspertlər edilir. də məsəl elə Xaqani Məmmədov da bizim mərkəzi xətt veriləciində ekspert kimi öz ə, yəni qarə ə fikrini açıqlayıb o da səninlə eyni fikirdir. Səni dilim ki orada təəssüf ki mən baxmamışam bu verişə amma mən yəni şablon burda artıq peşəkarlar. Çox çox görürəm. Hə peşəkar hakim de. olmağa ehtiyac yoxdur. Yəni futbolu daimi izləyən azarkeşlər belə rahatlıqla orada e, o qənaətə gələ bilərlər ki hakimlər o penaltik aralarında yanlışa yol veriblər. Qırmızı vərəqələrlə də oyunun həm tempini məhrifədlər, həm də ola bilər ki burda belə bir e, hakimlik məsələsinə belə bir şablon var, nəticəyə təsir göstərən səhvlər. Bu hakimin çox böyük nöqsan sayılır. Burda da hakimin səhfləri bilərəkdən və bilər, bilmədən bu artıq müzakirə olunmur. Bu səhflər nəticəyə təsir göstərən səhflər sayıldığına Bə görə. Neçənin vurduğu gol epizodu. Qısaca onu. Ha konkret hansındır? Hondanın e, vurduğu gol. Sonradan o, o belə o sonradan penaltı epizodun deyilsin, yoxsa? Yox, gol epizodunu. Mən orada ofsaydın yan xət hakiminin nəyə görə o qərar verdiyini mən yəni, baş hakimin həm yan xəta hakimi çox yaxşı görürdü e, epizodu. Həm də baş hakimdə epizoda yaxın idi. Burda komanda oyun bir-birinə komanda şəklində qərar vermədikləri də aşkar göründü. Belə bir məsələ, məsələ var oyunla bağlı, yəni bizim mərkəzi xətt vəlişində Xaqani Məmmədov da səsləndirir bu fikirləri. Orda yan xəta kimi deyib ki, mən qaldırmamışdım o qola, sadəcə olaraq mərkəz xətt hakimi o qərarı verib ən azı bilirəm orda əlaqə, Əli, yəni, əlaqə var da yəni baş hakiminin qərarına bizim rəhmətli məşhur hakim Tofiq Bəhrmanov kimi təsir edə bilərdi eləmiyibsə deməli o da öz qənaətində qəti olmayıb burda komanda şəklində çox yanlış qərarlar verilib ümumiyyətlə o, mən yazılı da qeyd eləmişdim tək Vüqarın ə, yox orda bütün komandanın oyunu hazır olmadığı oyunda çox ciddi səhvlər elədiyi aşkar şəkildə ortadadır və elə bu ıı, maçla bağlı çünki doğrudan da çox maraqlı və qalmaqallı son illərin ən qalmaqallı oyunlarından biri oldu, xüsusilə bu mövsümdə bağlı və ıı, oyundan sonra Neftçinin baş məşqçisi Samir Abbasovun da açıqlamaları var idi və çox qalmaqallı açıqlamalar idi. Əvvəla ıı, nəyə görə ki Samir Abbasov sanki elə Samir Abbasov da mətbuat konfransında yəni ıı, bir növ nədən ıı, konkret danışdığını da E, yəni özü üçün tam planlaşdıra bilmir. Bilinirdi ki, o hakimlərə narazıdır. Rəqib komandaya söz atdı. E, çox adi bir oyun epizodlarında hətta artıq çox hirsli görünürdü. Yəni istərdim bir qədər bu açıqlamalar barəsində niyə Samir Abbasov bu qədər hiddətləndirmişdi? Qaram adi bir epizod. E, e, Məsəl üçün Stamenko üçün o özünü guya zədəli-zədəli göstərməsi. Halbuki Neftçi komandası özü boyunda çox zəyif təsir bağışlamışdı. Bəli, zəyif təsir bağışlamışdı. Gözlə psikoloji məqamlar var burada. Ə bilirsiz, birinci Samir məsələsini belə şərh eləyim ki, Samir Abbasov həmişə Qaraqabax səndəliyəndən Neftçi liderlik yüksələndə belə bu verişdə mən bu fikri bildirmişdim ki, Neftçinin çempion olacağına ümidin çox deyil səbəb Neftçinin sırf hər oyuna motivasiya hesabına çıxmasıdır. Sabitləşmiş oyun taktikası hələ ki oturmuşmayib. Samir də xarakter olaraq başməkçi kimi də elə bir insan kimidir, emosionaldır. Yəni özünü də motivasiya eləməyi Ə, çox aslıdır. Öz özün nə qədər motivasiya edici. Oyun sonrasında sən söhbətə davam edəcəksən. Mən sadəcə olaraq xəbəri təqdim etmək istəyirəm ki, AFFA-nın açıqlamalarına görə də Samir Abbasovu 2 oyunluq cəzalandırıb. Bax, AFFA-nın rəsmi saytında hə, var. Yəni qarşı. tək Samir Abbasovla bağlı deyil. Orda Təmkin Xəlizadə də cəzalandırılıb, Samir Abbas da cəzalandırıb. Sarı və qırmızı vərəqlərə görə ümummən cəzalar verilib. Təmkin Xəlizadəyə qeyri-etik hərəkətlərə görə 4 oyun, 3200 manat cərimə eee Milosh Jeftiq arasında araşdırmanın apardığı bildirilir. Filip Ivanovç bir oyunçu cəzalandırılır. eee Bəhlul Mustafazadə bir oyunçu cəzalandırılır və eyni zamanda Samir Abbasov da iki oyunçu cəzalandırdığı. Oyunçuların dəli məsələsi də ki, o sanksiyaya görə şablonla verilən qərarlardı, amma Samir Abbasovun həm də orada hakimlər haqqında <laughs> şəxsi fikirlərini, subyektiv fikirlərini bildirdiyinə görə nizamnamə ilə bu qadağandır da. Baş məcəllər bildirməməlidir o fikirləri hakimlik əleyhinə. Bəli, burada da məs ona görə göstərir. Bəli, bəli sanksiyona görə tətbiq olunub. Qaldı ki, qayıdım o fikrimə Samir Abbasov, mən hesab edirəm ki, oyundan sonra bu açıqlamamı verərkən həddindən artıq səmimi oldu. Bir var səmimiyyət, bir də var biraz dozan aşan səmimiyyət. O sanki jurnalistlər, sanki jurnalistlər də çox təriflədi, bu qədər gözləyirdi. Hə, jurnalistlərlə sanki dərtdəş irmiş kimi danışırdı. Nəzərə almırdı ki, pro kateqoriyalı və çempionluğu oynayan bir komandanın baş məşqçisidir. Mən hesab edirəm ki, Samir Abbasov artıq bunların nəzərə almalıdır. E, nəcəki Qurban Qurbanov nə qədər tənqid olunsa da açıq danışmamağa görə o öz üslubundan əl çəkmir çünki bilir ki, e, iddialı bir komandanın başı məhcisidir, pro kateqoriyasının özünün tələbləri var və sair və elə xır və deyiləcək hər hansı bir səmimiyyətlə o sözlər ki var, onun min budağı olur və hər tərəfə yozula bilər. Əleyhinə də işləyə bilər o yozumlar. Qaldı ki, Samir Abbasov mən hesab edirəm ki, orada Stamenkoviciyə qırmızı göstərilməli idi. O rədd edilməli idi ifadəsi Samir Abbasovun təcrübəsinə yaraşmadı. Yaraşmadı, bəli, təbii. Ki. Ondan Yardım. başqa Samir Abbasov rəqib komanda e, tempi e, çox e, sallırdı adlı belə, yəni belə bir iddiası var idi ki, çox o da ona yaraşmadı. Çünki əvvəla nəzərə almalıdı ki, bu qədər səmimidirsə, mən hesab edirəm ki, Samir Abbasov sabahə qarşı rəqibə qarşı hakimin nöqsanlı qərarlarının da ondu açıq deyildi. Bildirərdi ki, necə Ramin Quliyev Samirdən sonraki konfransda bildirdi ki, yəni anlamıram. 3 qırmızı vərəq göstərmiş komanda vaxt aparmazmı? Yəni heç 3 qırmızı vərəqə qalsın bir yana, rəqib istədiyi formada oynayır. Onu... Demək ki, ona hamı deyirdi. Yəni bu gündən sonra futbol ixtimalı. Yox, Ramin Quliyev, yəni Samir da olsa bir birinə birbaşa cavab vermiş oldu ki, yəni bu absurd bir açıqlamadır ə qaldı ki, yəni istənilən komanda içə qırmızı fərqi almasa belə istənilən cür oyunu yəni antifutbol da göstərə bilər. Bu o demək deyil ki, sən bunu mə, mətbuat konfransında əsas arqument kimi istifadə et. Yəni öz uğursuzluğunu sən. digər komandanın adına yazmaq kimi çıxdısan ki, bu Bələ yəni müxtəlif hə? səbəblər gətirməklə düz əslində ə, biz ə, sanki Elə gəlmir mə ki, çox düşmüşük Samir Abbasov üstünə. Çox başqa məqamlar var. Yox, burada başqa məqamlar da var. E, Məsəl üçün bax neftçi rəhbərliyinin baskısı, komanda ilə çempion olmaqla bağlı rəhbərliyin baskısı və bu mənada bir qədər transferlərdə e, yəni rəhbərliyi ilə e, üst üstə gəlmə, fikirlərin üstə düşməsi. Məsəl üçün Khondə transferi. <coughs> Sonu da gətirilib, aydan da ki, bu həm də bir marketinq layihəsidir və Khondə oynamalı idi. Səncə Xəsan Mirabbas özü istəyirdimi ki, Honda oynasın? E, yəni və Honda ilə oynamasına görə Səmə Əbbasovun bir qədər texniki mərada planları pozulub. Naraziyan. Və görmür də. Ə, Azad <laughs> dirijor formasını ə, funksiyasını əlinə götürən Buqrin neftini arxasınca daşıyırdı və çox da uğurlu olurdu. Və hamımız görürük ki, Hondaya daha çox rol veriləndən sonra Buqrinin funksionallığı azalıb. Deməli ki, baş məcici sanki bir az da məcburiyyətdən oynadır onu, düzdürmü? onda başməhcini buna heç kəs məcbur etmir. Səlahiyyət on, bütünlükdə onda, da komandanın başında. Və Hondan da götürəndə, Ahmeti də götürəndə başməhci o məsuliyyəti öz üzərinə götürüb. Əgər burada səhv də olacaqsa, bu bu məsuliyyətin hamsı hər hansısa bir şəxsin rəhbərliyinin üzərinə yox, Samir Abbasın üzərinə gedəcək. Şablon budur. Hələ. Qaldı ki, Hondanın özünə, yəni neftçinə dərəcədə faydalıdı deyil və qeyd etdiniz ki, marketinq. Yəni Azərbaycan futbolu ilə bağlı marketinq sözünü biz görək <laughs> az istədə gəldi. Az istədə çünki Honda gəldi, tutalım nə qədərsə oynasın. O meydanə çıxmağı ilə nə qazandırır ki Neftçiyə? Yəni varsa, iddiası qarşı tərəfin bildirsin. Ya forma satışıdır, yoxsa yayım məsələləridir, yoxsa bilet satışıdır. Heçnə yoxdur axı. Ona görə də mən hesab edirəm elə market ki, marketinq ən azı bir təbliğat baxımından deyirəm. Yəni biz buna pul xərcləmişik, bunu oynatdıq. Bu bunu edən insanlar müəyyən dərəcədə təbliğatı düşünə bilər ki, belə bir biz futbolçunu Neftçiyə gətiririk. Hə, onda o təbliğatı düşünürlərsə, buyursunlar, Qaraqabax artıq sürət götürüb. Və son olaraq elə, elə, elə Qarabağdan söz düşmüşkən, bax bu e, növbəti Neftçinin o keçəcəsindən sonra xal fərqi 3ə çıxdı və bundan sonra artıq siz, sən Neftçinin bu çempionluq yarışında nə dərəcədə olduğunu düşünürsən? Mənim e, təhlilinə böyük hörmət elədim. Həm həmkarlarım, həm də futbol mütəxəssisləri həmişə çox rahatlıqla bildirdilər ki, ləkin mövsümün yarısı olmamışdı, yəni il bitməmişdi. Həmişə bildirdilər ki, nə olur olsun Qarabağ çempion olacaq. Mən biraz tərəddüd elirdim. Çünki Neftçi və Samir Abbasovun gəlişi və müəyyən ə, iddialar vardı ki, heyətdə yeniliklər olacaq. Mən tərəddüd elirdim, amma son olaylar göstərir ki, yəni tərəddüdüm xeyli azalıb, mən ə, ehtimallarım Qarağəhə yönəlik artıq inkişaf etməkdədi. Aydındır. Və növbəti mövzumuza keçərək, bu oyunla Sabah Neftçi qarşılaşması ilə bağlı və bu oyun ətrafında baş verən hadisələrlə bağlı E, xəbərləri müzakirə etdik ki, AFFA e, öz milləşdirmə e, siyasətini davam etdirir və növbəti e, federasiyanın gözaltısı bu dəfə e, Traktor klubunun bizə çox yaxın olan e, Azərbaycanda çox sevilən e, Traktor klubunun futbolçusu Məhəmməd Abbaszadədir. 30 yaşlı e, forwardın e, bacarığına e, belə deyək elçi düşüb AFFA rəsmiləri və e, skautların da aracılığı ilə E, onun İran millisinə çağırılmaması bir qədər affa rəhbərliyini ümidləndirir. Bax belə bir xəbər e, Apassport e, saytının xəbəridir. Bu bunu da diqqətinizə çatdırım e, və ümumiyyətlə milləşdirmə siyasəti də ümumiyyətlə burada burada bir qədər müəmmalı məqamlar var. E, Üstəm Əhmədzadənin milləşdirilib, milləşdirilməməsi hələ də Sualantın sual olaraq və qalır. qalır və bir tərəfdən də artıq e, Rusiyada bir futbolçu bu barədə biz danışmışdıq. 1-ci e, diviziyonda oynuyurdu 19 Dari. yaşlı bir futbolçu və indi bu futbolçu Hollandiyadan olan futbolçular əyi nidaldan və nəldanla olan futbolçular barədə deyilir. Yəni nədir bu? Yəni siyasətin mənası, məğzi haqqında sənin fikirlərin. Məhəllə diviziyondakı futbolçu haqqında Rusiyadakı danışarkən də mən təsatub etmişdim o verilmiş bu yanaşına və bildirmişdim ki, yəni 1-ci divizyon yoxdur, Azərbaycan millisidir bu. Ondan sonra mən qərarə gəldim ki, belə xəbərlər haqqında qarşı tərəfin fikrini öyrənmədən mülahizə bildirməyim. Çünki hər dəfə belə xəbər çıxır ə veləşə gəlməzdən əvvəl AFFA-nın mətbuat və ictimai təlaqqılar departamentinin sədri Firoz Abdullah ilə əlaqə saxladım. Bildirdim ki, belə bir xəbərinə qədər doğrudur, Hı. çünki yəni əhəmiyyətlidir milli komandadır çünki bu. Çox faydə qədər var belə xəbərlər, bəl, razıyam, bəli. Bəl. Qarşı tərəf çox məni inkar elədi, belə bir xəbərin ümumiyyətlə mövcud olmadığını. Onda mənim belə bir təəssürat yaranır ki, belə tip xəbərlər ortaya çıxanda həmişə mən bu verişdə bunu rahatlıqla bildirirəm. Yəqin ki, onda ə, hansısa bir menecerəmi bu futbolçunun PR-ı sərf edilir. Çünki nəinki mətbəx qiymətindən özümün məlumatlı olan şəxslə nə də dəqiqləşdirdim ki, nə dərəcədə mümkündür bu məsələ. Ola bilər ki, yəni mətbəx qiymətinə qədər çatmasın informasiya. Yəni kateqorik olaraq inkar edirlər bu məsələni. Ümumiyyətlə yəni elə bir futbolçunun xəritədə olmadığını bildirirlər. Onda da belə qəribə gəlir ki, hansı əsasla belə futbolçular xəbər kimi? Bəlkə də millinin Of, bunun burada günahı var. Milliya o qədər orada burada futbol çaxtarırlar ki, mən bu tip menecerlər, mən bu, bu tip e, məsələlərdə boşluğu tutan, o incəliyi tutan menecerlər, marketin kafalı adamlar tez istifadə edirlər, mətbuatda birə informasiyaları sızdırırlar. Yəni mən gəlsəz məsələnin götürək. Götürək, yəni, bəli. Çox haqlı. Burda səhv etmirəm, FIFA-nın biri e, vetosu olmuşdu o məsələdə. Bəli, məs FIFA e, və çox istirdi və mə, mən mən onu layiq bilirdim. Çünki Ozobiç məsələsi ortaya çıxdı. Amma bu məsələdə mən razıyəm ki, bu məsələ var. Çünki Ozobiç e, həm Debiyezin e, bəyəndiyi, Hı -hı. artıq bir futbolçudur. Özü də e, affar rəflərində bir yəni, yana mətbuatda bu vaxtda xəbərlər dolaşmağa başlayıb. Artıq Azərbaycan da 5 ili tamam olub. Düzdür, yaşı bir qədər var, 31 yaşı var Səfət bəyimərsən. Bu qədər yaşlı. Amma e, e, Ozo biç, axı, Ozo yəni Ozobiç axı Ozobiçdir. Yəni bəlkə də Ozovic fikirləşməyə ola amma Cesare Mezzocoli şəxsən bilirsiniz məsələyə necə baxmaq istəyir. Bən... O, rəsmi saytın vasitəsilə bunu bir dəlikdə açıqlamışdı. Bən. Richard daha yaxşı futbolçu idi sizin fikrinizə görə yoxsa Ozovic? Az da olsa fərq var aralarında, yox? E, təbii. Richard. Əlbəttə. Yəni o da ən azı CV-si onu deyirdi də. Yəni Qaraqabağdakı CV-si belə. Bilirsiniz 5 il Azərbaycanda oynayandan sonra elə bir o futbolçular Azərbaycanlılaşırlar. Yəni futbolçu baxımından. Azərbaycan işte stolundan biridir. E, Bizam həm də həmişə belə futbolçuları milləşdirməklə, məsələn, Vüqar Mustafaev kimi Ayala. oyunçuların önünü kəsirik. Bəs onda yerli nə qədər futbolçu var? Həmişə biz qeyd edirik ki, Özültdəki Vüqar Mustafaevdən söhbət edirik. Yəni, sonradan Sünlilərin... oynayan digər perspektivli oyunçularımız da var. 18-24 yaş arası, 25 yaş arası o nəsil ki var. Yəni, müstəqillik dövründə ən çox zəngin futbolçu ehtiyatı budur. Sadəcə təbliğat getmir. Bu futbolçunun tanıtımı çox zəyifdir. Çünki yenə də qeyd edirəm, təkrarən qeyd edəcəm. 2000-dürlərdə, 2005-2006-cı illərdə dövlət proqramı çərçivəsində o klublar ki, akademiyalar yaratdılar, pul axını oldu futbolumuza. Onda xeyli əcnəbi mütəxəssis dəvət olundu, vitaminizasiya getdi. Yəni futbolçuların yetişdirilməsi, idmançı kimi, atletlərin yetişdirilməsi xeyli əvvəlki illərə nisbətən fərqli oldu. Həmin o nəsildir ki, yetişib Mahir, Araz, Qara, bir az Allah yeni nəsildə onların ilk rüşeymləri qoyulan nəsildir. Və ondan sonrakı da Toraldı, Qaraqabğdakı Demək ki, Vüsal qeyd etdiyiniz kimi Vuqurdur. Və sair çoxlu futbolçu İsmail İbrahimlidir. Birincisi, bu nəsli biz niyə itiririk? Yəni bunlar da oturub baxanda ki, hər gün bir yeniləşdirmə, yəni mürəlləşdirmə, yeni bir əcnəbi futbolçu adı çıxır. Valla onlar psixoloji təsir eləyəcək. Motivasiya olmayacaq, stimul olmayacaq milli üçün can atıb böyüməyə, inkişaf eləməyə o futbolçularda, o idmançılarda. Düz bir tərəfdən baxanda rəqabət, yəni arxasında bir nəfəs hissələsinlər amma bu biraz xaos təsir verir. Futbolda yoxdur. Bəli, bəli. Sən çox düzgün qeyd etdin onu. E, növbəti mövzumuz da əslində çox maraqlıdır. E, bildiyiniz kimi bu yaxınlarda e, Türk Şurasının futbol federasiyaları arasında ümumi bir e, memorandum imzalandı. Memorandum ha, yəni ki bu ölkə daxilə futbolçuların e, bir-birləri ilə BIBL-in daxilində olan legioner sayılmaması əsas müddəalardan biridir. Ən çox da Azərbaycan və Türkiyə bu barədə tez bir zamanda e, müqavilə bağlama e, hazırlaşır və e, Apostortas saytı belə bir xəbər dərc edib ki, mövsümün sonunda əgər e, razılaşma olsa, Azərbaycanlı futbolçuların xüsusilə TFF 1-ci Liqaya e, axını başlayacaq. Burada xüsusilə E, bəzi maraqlanan bəzi klubların e, müəyyən futbolçularla maraqlanması da qeyd olundu. Məsəl üçün Səbailin müdafiəsi Kamal Qurbanovun Bandırmaspora, Sabanın yarımmüdafiəsi Əişan Abdullayevin Tuzlasporla Qəbələnin müdafiəsi Yusif Nəbiyevin Altaya keçməyə variantlarının qeyd olunduğu bildirilir. Ola bilsin bəlkə də ə, bu xəbərlər doğru olmaya bilər, amma bir şey dəgildi ki, əgər həmin o müddə razılaşma olsa, mən tam əminəm ki, xüsusilə Azərbaycanda klublara düşə bilməyən, ə, boşda qalan futbolçuların amn o liqaya axını başlayacaq. Bu bizim futbola nə verə bilər? Bizim futbola yaxşı mənada inkişafa ə, səbəb ola biləcək o futbolçuların formada ən azı ən ə, pis halda formada qalmasına vəstl ola bilər. Ə, amma təbii ki, hər hansı bir birinci divizyon liqası Türkiyənin klubu bizim futbolçunun orada formada qalması üçün aparmır. Burada yani qabarmalıdır, inkişaf etməli idi ki, burada özünü cəzb eləməli idi ki, getsin. Əvvəlcə o futbolçu Azərbaycan çempionatında özünü göstərməli idi. Tuzlaspor və Bandırmaspor vallar onları mən bilmirəm nə dərəcədə düzgün informasiyadır, yəni heç bir rəsmi açıqlama yoxdur bu haqqda. Sadəcə bir informasiyadır ə çi informası qaldı Yusuf Nəbiyev və bu ciddi addı bu bu gənc futbolçu milliyə sabah namizəddir. Yəni artıq bəlkə də gecikir milliyə inteqrasiyası baxımından. Əgər Altaya keçəcəksə çox yaxşı, çünki Altay yeni gəlmiş də Mustafa Dənizlidə baş məşqi təyin olundu Altaya. Və Altay Azərbaycanı da tanıyan bir klubdur. Son illər Türkiyədə akademiyaya yatırım eləmiş və uğurlu olmuş klublardan yəni, biridir. Yəni tanınmış klublardan bir dəsində vaxt ilə adı səni olmuş. A yəni niyə qabardıram o məsələni? Altay yəni o qədər mi özünün aşağı yaş qrupları ilə futbolçu tapa bilmədi ki Yusif. <laughs> Yusifi biraz keçəcək. Cəhərlə yenə o menecerlərin o <laughs> Ya istəyərdik ki getsin. Məsələsi artıq adamın ağlına gəlir. Yusif Nəbiyov çox perspektivli futbolçudur. Lazımdır bu dəqiqə dünya futbolunda cinah hücumçular, cinah hücumçusu nədir? Cinah müdafiəçisinin hücum xəttinə qədər inteqrasiyası çox faydalı bir şeydir. Elə futbolçu, yəni ən dəbdə olan futbolçu funksio funksionallığından biridir. Yusif Nəbiyov da az çox bunu bacarır. Müdafiə planında daha yaxşıdır, hücumda o qədər də güclü deyil, amma Məvradı bu işlək zəhmətkeçliyi belə deyək meydanda. Amma Altay bir futbol bulağıdır da, yəni bəlkə də lazım onlar ora getsin. İstəndən bir Türkiyə futbol, o da Tuzlasporun adı çəkildi. Əgər e, qəbrəy lazım olmayacaqsa, deyək sabahı belə. Hətta Novruz Məmmədovun da adı var. O da 1461 Trabzon klubu ilə yanaşacaq. Novruz Məmmədov artıq bir azdan veteran olacaq. Və e, icazənə keçək digər mövzumuza. Əgər daha sözün yoxdursa bu barədə, artıq Çox həyilli çeynənmiş bir mövzu. Yəni söhbət Mahir Əmrəllinin Qarabağda qalıb, yəni çobud dildə də çeynənmiş mövzuda, eee, Qarabağda qalıb qalmayacağı ciddi şəkildə böyük bir müzakirələrə səbəb olub. Ən çox da Mahirə xarici klublardan olan təkliflər ilə bağlı kifayət qədər mətbuatımızda xəbərlər var. Və bu yaxınlarda Report e, saytı, Report İnformasiya Agentliyi Mahir Əmrəlliyə Polşanın daha bir məşhur klubunun da maraq göstərməsi ilə bağlı xəbər yazdı. Bu Wisla Krakowda. Bura bura da maraqlı bir məqam nədir? Maraqlı olan məqam nədir ki, hətta burada Wisla rəsmilərinin Mahirin agenti ilə əlaqə saxladıqları barədə məlumatlar var. Yəni bir qədər də önə keçiblər, amma e, Polşiyadan Zaglembe və Raków klublarının da Mahirlə ciddi şəkildə maraqlandığını, maraqlandıqları bildirildi. Burada əl. bir maraqlı məqam da budur ki, e, məlum olub ki, Wisla rəsmilərinin iddiasına görə elə Mahirlə maraqlanan klublar arasında hal-hazırda ən məşhurlu Wisla Krakowdur. Bəli. Ad baxım. Bəli, bəli. Zaqlenbenin adı harda ən azı 1 4 ay 3 ay var. Zaqlenbenin Mahir ilə maraqlandığı haqqında xəbərlər çıxmışdı. Hətta o mövzula bağlı mən. Elgäm şəhərdə də qol vurandan sonra transfer xəbərlərinə gəlir məndə. Yəni daha da iştahla yazılır da. Zaqlen bu haqqında hətta mən Mahirə belə bir mövzuda köşe yazmışdım ki, belə bir o xəbər soradan belə çıxdı ki, Mahir maddi cəhətdən qanun edilmədiyi üçün ora getmədi. Qaldı ki, Wislaya, Wislaya, Wisla Qarabağı çox yaxşı tanıyır. Biz bilirik ki, Avropa Liqasında Qarabağ Wislaya dərs keçərək. Əlbəttə, bir müsabiqətləri də var, yəni ki, orada, ortada. Bə təbii ki, ola bilər. E, məsələnin qarşı tərəfdən öyrənilməsi çox asan bir məsələ olsa da, niyəsizə qarşı tərəfdən fikir yoxdur. Zaglembia o mövzuda xəbər kimi yazılanda, o vaxt Zaglembia klubu inkar edir. Wisla-dan <coughs> da çalışacaq biz, yəni o, o haqqında xəbər soruşaq, o klubdan görək di maraqlanıblar məhərlə. Bir də mən istərdim ki, Mahirin özü bu məsələlərla bağlı ə bir də yekun top bir e, informasiya açıqlama versin. Çünki hər dəfə Əsədə bir də açıqlama vermişdi, bizim kanalda da yayımlanmışdı, amma sən dediyin kimi dolğun açıqlama deyildi. M yəni e, o bildirmişdi ki, bəli, xariciyə getmək çox... istəyir, amma Qara Bağla da danışıqlar aparılacaq. Anca. Yəni mən ən çox bu, bu məsələ getdikcə daha çox e, xəbər kimi yayılır ki, ya, Mahir Qara Bağ kifayət qədər böyük məbləğ indikindən xeyli fərqlənəcək böyük məbləğ təklif eləsə də Mahir qalmaq istəmir Qarabağda. Hətta yarım milyon hə, ad çəkir. Yəni 500 biraz, min manatın bir az mənə qəribə gəlir. Mən klubu burada haqqı saymıram çünki nə olursa olsun Mahir nə qədər tənqid olunsa da son 2 mövsümün dün keçən ilin bombardiri, bu il də bombardirlikdə ə, başa baş dirəşir, ə, dirənib Namik və Neftçi dəki oyunçu ilə. Yəni belə bir oyunçu bu qədər məbləğ təklif eləməsi bunun başqa adı yoxdur. Menecment hə. yönündən yanaşsaq, amma Mahir çox maraldı ki, imtina eləyibsə fantastik bir şeydir əslində. Hatta, hətta şey, hətta Qarabağdan internetli adam inanmır Azərbaycan. Elə də çox vaxt deyirlər, klub çalışmalı idi ki, ə, futbolçu xariciyə çıxsın. Klub niyə bunu istəmədi? Heç bir borcu yoxdu klubun. Kulub. Belə klubun niyə bu klub istəyir? Yaxşı oyunçudu Mahir elə qoy qalsın Qarabağda. Kluba sağol düşürük. Ozu da hələ Avro kuboklarda oynuyur da Qarabağ. Kluba sağol düşürük, başda elə Qurban müəllimə sağol düşürük ki, Mahir hamımız belə, yəni başdandan olmaqla da Damokl kılıcı kimi başının üzərində dayanmışdı ki, millidə ən böyük ol ümidimiz sən. Ən xırda bir səhvini belə bağışlanırdıq. Amma Qurban müəllim son ana qədər Mahirin arxasında ə durdu və onu oynatdı. Onun inkişafında böyük rol oldu. Yəni mən deyərdim ki, Bakı klubu dağılandan sonra Mahir bəlkə də futbolçu kimi xarakterinə görə, yəni Araz kimi dərbədər ola bilərdi. Onun nizamlanmasında ipinin yaxşı mənada çəkilməsində Qurban mənim böyük rol oldu. Bundan sonra mən niyə görə bayaq qabardıram ki, yəni doğrudanmı Qaraqabğda qalmaq istəmirsə, mən alqışlayıram onu. Çünki bir futbolçu xariciyə getmək istəyirsə və Azərbaycanda belə bir prestijli klubda hətta maliyyə təsirlə razılaşırsa, bəl, bəl, ay, yəni bu artıq xaraktercə bişmiş bir adamdır. Yəni bu hər şey hazır bir insan halına gəlib xaraktercəki belə bir vəziyyətə gəlib çıxıb. Əgər belədirsə mahirə alqışlayırıq. Amma bu hələ son qərar deyil, hər şey dəyişə bilər. Yəni net keçən ildə belə bir söhbət var idi. Yekundan Solda mahir Qalabağda qaldı. qaldı. Ona görə mən biraz ehtiyatla danışam bu məmsə də. Tamamilə doğrudur və keşlə. Aha. Mövsümün bəlkə də e, təminatlı klublarından biri, heyətinə görə də, maliyyəsinə görə də amma mövsümün e, fiyaskosu da deyə bilər bu heyətlə. E, bu maliyyə e, vəsaiti ayrılmaqla şəraitlə keçidlər hal-hazırda sonuncu pillələrdədir və keçidlədə islahatların olacağı gözlənilir, rekord azsaydı xəbər yayıb, hətta bunun təbii ki, ikinömbərdə e, kubokun yarın filan məhləsindən asılı olacağı da qeyd edilir. Yəni böyük islahatlar gözlədir. Bir tərəfdən də fikirləşirsinizsə ki, Keçlər də onsuz da bu islahatlar hər mövsüm gedir. Hər mövsüm heyətin yarısı göndərilir, yeni baş məscidə dəvət olunur, ortada da bir şey yoxdur. Bir kuboku qazanması olub, o da Maksimovun dövründə. O da bir təsadüf falan. Və burada böyük islahatlar dedim və hətta mövzunun burada başlığında ciddi sözləri var, ciddi islahatlar. Altından qızaraq bir qeyd etmək istəyirəm ki, Keçlər heç bir ciddiyyəti olmayan bir klubdur. Yəni bu klub necə ciddi islahat apara bilər? Əlbəttə maraqlıdır doğrudan da. 2 ildir müntəzəm mən bu verilişdə ekspert də fikirləri əsaslandırmağı gözləyirəm. Dəyərləndirirsiniz, dəvət edirsiniz. Hər dəfə də biz ən azı 6-7 futbolçunun keşlədən getdiyini, yenidən keşlə 6-7 futbolçunun hətta daha çox futbolçunun gəldiyini qeyd elirik və hər dəfə də ə, baş mərcidə dəyişirlər və elə bir adlar dəvət edirlər ki, Tərlan Əhmədov, Yuri Maksimovdan sonra Tərlan Əhmədov, Yunis Senov, yəni Azərbaycan futbolunun ə, qaymaq adlarındandır bu adlar. Hər dəfə də burada iddia iddialı çıxışlar edirlər ki, vəssalam Keçə artıq çempionluq uğrunda Avro kluboqlarının mübarizə aparacaq. Yekunda Keçə gəlir autsaidərlər arasında qərarlaşır və autsaidərlə autsaidərlər arasında qərarlaşan komanda sanki arxayındır ki, 1-ci diviziyona düşməyəcəm də belə özləri üçün. Və çox doğru qeyd etdiniz, sual növbəndəki ən imkanlı klublarımızdan biridir. Yəni imkanına görə üçlükdədir bu komanda, bu klub. Niyə bu De, hey klub? Heyətdən görünür də ən azından. Niyə bu klub? Heyətlə bağlı ümumiyyətlə bax iki futbolçunun ıı, getdi qışda geri qayıtmadı. Hələ də klub belli bir ıı, informasiya verməyib ki, nəyə görə getdilər. Burada maliyyə anlaşması pozuldu, yoxsa futbolçu bunlara lazım olmadı, yoxsa nə deyən, nə qarşı tərəf bu haqqda konkret fikir bildirir və futbolçu olaraq nə də klub. Yəni belə klubun ciddi islahat aparmasına mən inanmamaqda tam haqlıyam. Yəni ıı, bir klub Real Madriddirsə, hə, o bir neçə futbolçunu göndərib yeni futbolçular gətirə bilər, çünki burada adi futbol üçün. Başqa şey məncə çox çox təəssüf ki, məcbur. <laughs> yəni Keşlən 7000 müqayisədə. Keşlənin, getdim, yor, qayşan, keşlənin absurdun dibinə vurduğu üçün mən məcbur qaldım maksimum Real-dan götürüm. Yəni belə bir klub da deyilsən ki, Heçməsən Türkiyənin Galatasaray da deyəsən, Fenerbahçəsi də deyəsən ki, çoxlu heyət dəyişəndə deyəsən ki, forma satışından çox baba. Yaxşı da publika ehteyiyən transferlər və edirəm bəlkə. Sən heç publikanda yoxdur ya? Yəni ki, bilmək olmaz nə klubsanda. Yəni büdcədən özü də bu büdcənin 90% də e, afadan, afadan gəlir, data sənən gəlir. Çox rahat bunları xərcləyirsiz. 5 futbolçu gəldi, 5 futbolçu getdi. Yəni 15 futbolçu gəldi, 15 futbolçu getdi. Heç bir izaha da yoxdur. Elə təhlillərimiz də havaya sovurulur həmin qədər futbolçu gəldi. Gedib oyunlara baxırıq, hazırlıq oyunlarına hətta baxırıq. Hesablayırıq ki, hə, bu futbolçular kifayət qədər, yəni içində 3-4 üç nəfəri e, ciddi addıda, yaxşı futbol oynayırlar və s. Onun əsasında təhlil qoyuruq ortalığa. Bir də görsən mövsümün ortası heç gəlmədi, baş mərcini çıxartdılar. Və belə klub olmur axı, yəni baş mərcini dəvət edən, özü baş mərcini dəvət eləyəndə də, məsəl üçün Tərlan Əmədovun dövründə də Futbolçunu yığıblar, heyəti formalaşdırıblar, Tərlan Əhmədov gətiriblər. Tərlan Əhmədov digərində uğurlu olanda deyir ki, mənim payımdır, verdiyim tapşırıqlar uğurlu oldu. Yəni Tərlan Əhmədov olmasa istənilən baş mərcici burada manipulyasiya edəcək 90%. Yoxdur Yusifov. Sual verək Yusif müəllim, bu sizin formalaşdırdığınız heyətdir. Birdən uğursuzluq olarsa, bilmir də nə cavab versin. Bir dəfə səhmim olur, bir dəfə qeyri-səhmim olur. Hamısının səbəbkarı, baş səbəbi nədir? Klubun idarəetmə, əgər elə bir şey varsa, sistemi. Və nə gözləyir Kəşkən Əsəncan bu gedişlə? bu da çəşlənin yox Azərbaycan futbolunun çəşlənin simasında çox yəni e, lazımsız utandırıcı məqamlar göstərir. Mən hesab edirəm ki, Azərbaycan futbolunun bax Səbaili qeyd edirik, hər dəfə məaliyə e, böhranını qabardırdı da bu klubu. Qardaş ayırın çəşlənin maliyasını Səbailə heç olmazsa orada Avdandil Haciyev kimi ciddi bir gəlmişdir. Gəlmişdi. Avdandil Haciyevin adı çəşləy ilə yanaşı hallanır. E, söz ona. sözü çəkir. <laughs> Görmürsən, yəni Tərlan Əhmədov orada zay yəni getdi də uğursuz oldu. Yunisenov uğursuz oldu. Bundan indi gələn e, Sənan Qurbanov da uğursuzluğun dibindədir. Məcburən hər məğlubiyyətdən sonra bilmirəm nə, limit bitib vardır. Kimin nə açıqlama versin, artıq özünü ziyanına işləyəcək sözlər işlədir konfranslarda. Artıq tənqid hədəfinə gəlib. Və bu komanda uğursuz ola ola gedəcək çünki sistem yoxdur burada. Klub sistemi yoxdur ki, o klub sisteminin səhməni e, komandaya sirayət eləsin. Baş məhcici belə bir şeydir ki, komandanın bütün səlahiyyətləri onda olur. Bu klubda elə bir funksionallıq yoxdur. Klubun rəhbərlikləri istənilən aldı başməkçinin işinə həmişə də təsir edirlər. İstərsə Maurinho Tottenhamdan çıxıb da təzminatını da verir və <laughs> gətir keçliyə o klubun rəhbərliyi Maurinho dişinə müdaxilə Dö, edəcək uz... ki, bunu bunu çıxart ona salır. Heç uzlaşmazdılar mələgər xasiyyət baxımından. E, və e, növbəti mövzularımıza keçək. E, əslində bu çox da e, yəni üstündə durulasa mövzusu yoxdur. Daha bir futbolçumuz koronavirusa yoluxub. Zirə üçün böyükdür ki, Ruslan Qurbanov, Rəşad Sadilov bu vəziyyətdə yeni dalğa gəlir. Hamını hamı hər yerdə diqqətli olmağa çağırırıq. Elə futbolçular başda olmaqla Zirə birinci dalğada, ikinci dalğada çox səliqəli qərar qəbul Yaxşı, elədi. Toplanmadan bir mişli? yerə ən az zərər nəticə. Amma burda ən azından 1-2 futbolçu artıq yoluxur. Yəni Zirə artıq belə də böhran içindədir. Koronavirusun ə, zərəri bir yandan, orda zədəlilər Yəni 3-cü yerə artıq itirmə üzrədir bu bu problemlər üzündən. Yəni e, biz bu, ancaq bunu deyə bilərik bu mövzu ətrafında amma ümumiyyətlə bizim hesab edirəm ki elə insanlar. Gəlin gəlsə fütur ümidlər məs kluba. Yəni elədir. İnaamuram Sumqayıtda yeri gəlmişkən sizə öz o 3-cü planı təhvil versin. Və e, neftçi ilə bağlı bir xəbərimiz var. Neftçi neftçi ilə bağlı biz verləşməzə əvvəlində danışmışdıq. Neftçi xarici toplanışa getmək istəyir e, mövsümün sonunda. Iı, və ə, bu barədə reportaj report informasiya agentliyi e, məlumat yayır. Bildirilir ki, Avro kuboklara daha yaxşı hazırlaşmaq ə, məqsədi ilə ə, bu barədə yəni fikirlər. Yəni pandemiya ilə ala qədər düzdür. Rusiya klubları gedir, hətta Türkiyə klubları gedir, başqa ölkələrin klubları da gedir. Yəni Əb-səncə mümkün ola biləcərmi? Yo, biz indi Qəbələdə qış toplanışını e, komandalarımız keçdilər və çox da uğurlu oldu Qəbələnin ideal şəraiti var bu baxımdan. Amma e, şərait yaxşı olsa da sparring rəqiblər məsələsi var ki, yəni əsas məsələ budur. Mən hesab edirəm ki, artıq yayda əgər e, problemlər çox olmazsa, operativ qərargah sərtləşdirməni, daha da sərtləşdirməsə, yəni belə qapanma daha da böyüməsə, klublarımız məncə artıq çıxsınlar. Neftçi mətbuat xidməti rəhbəri e, Rüstəm bəylə danışdım. Ki, yəni nə nə tərcəzə bu ehtimal var. Bildirdilər ki, əgər doğrudan da qapanma olmazsa, hazırki vəziyyət yaya qədər davam eləyirsə, plan artıq var xariciə getməyə və mən hesab edirəm ki, nəinki Neftçi, Qaraqabağ və digər bir neçə klubumuzun da artıq belə bir planları var. Növbətdə 200 canlı. Hətta yumşalmanın olacağı deyil. Əgər yumşalma olsa onda 100% olsun. Çünki yoluxmaların çıkayıcaq. sayı düzdür, bu bizə yəni biz tam ehtiyatlı olmalıyıq. Yoluxmalar azalsa belə, amma E, yəni bizdə nəzərə alınarkı may ayında Avropa çempionatının oyunları başlayıb. Həmin vaxta qədər də yəqin ki, çalışılacaq ki, bu tempdə yoluxmaların sayı azalsın, amma sonradan sənin dediyin kimi tendensiya belə davam edərsə, əlbəttə ki, Yəni klublar özləri Neftçi artıq rəsmi bunu bəyan elib ki, bu indiki vəziyyət əlamətsiz olamazdır ki, bu heç də asan proses deyil ha çünki indi toplanışa getmək üçün testlərdən keçməlisən digər yəni sənədləşmə etdindən artıq çoxdur bürokratik əngellər var ölkələrin ayrı-ayrı qərarları var Amma nə qədər çətinlik olarsa olsun artıq getməlidirlər artıq yəni 2 dəfədir ki Azərbaycanla anlaşmaqla olmaz da bu əslində bu son təcrübə göstərdi ki olmaz Bəli bəli xeyli təsirli komanda Azərbaycan tək qəbələ ilə olmaz Əlbəttə Hər nə qədər orada yaxşı şərait olsa belə Zirə ilə bağlı bu xəbəri biz əslində unutduq amma bunu da yəni informasiya kimi qeyd etməliyəm ki, Zirə Elvin Camalova yeni müqavilə təklif etdi. Çox lazımlı idi çünki Zirənin ə, ə, əsas gücü mərkəz xəttindədir. Həm dağıdıcı tipli futbol oynayırlar, həm Millin də, də yaradıcı. Elvin olma. də dağıdıcı tipli futbolçuların içində bu dəqiqə ən lazım olan ismalarımızdan biridir. Rekordazın xəbəridir. Yeni müqavilə təklif edəcək. Sərt sərt futbol oynaya bilən ən yaxşı futbolçulardan da. Ona görə də Zirənin onu saxlamaqsı, onu istə məsafədən buraxmaması çox təbii haldır və məbilən də yenə müqavilə təklifi olunub ona. Futbolçu da orada qalmaq istəyir. Bəli, əgər ə, hər şeydən ə, hər iki tərəfin razılığı varsa niyə də olmasın. Vardım. Mənim də fikrimcə, əgər çox ciddi təklif gəlməsə, Rəşad Sadıq o amil də var burda təbii Vardım. ki, yəqin ki Elvin Camalov zirədə ə, qalacaq. Elvinin mənim bilən Rəşadın ən sevimli futbolçularından biridir. Və ə, futbol mövsumundan bir qədər uzaqlaşaq. Azərbaycan ə, Tokyo 2020 Olimpiya oyunlarına bu həftə daha bir lisenziya qazandı. Söhbət ə,